Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. Hadiseler vaxtı yaralılarımız da olub. Yeni Sabah Nöqtəaz xəbər verir ki, bunu Müdafiə Nazirliyinin Mətbuat Xidmətinin rəisi Polkovnik Vagif Dərgahlı deyib. Onun sözlərinə görə yaralılar hərbi tibb müəssisələrində müalicə alırlar. Onların əksəriyyətinin qısa müddətdə müalicəsi yekunlaşıb və sıralarımıza qayıdanlar da var. Digərlərinin isə müalicəsi həkim nəzarəti altında davam etdirilir. Allah şəfa versin.